Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Yeni bir məzid çəkməyə gəlmişik. Xırdalan şəhərində yerləşir, çox gözəl bir binadadır. 16 mərtəbəli binanın 14-cü mərtəbəsindəyik. Bu mənzil tam əşyalı da satıla bilər, əşyanı çıxartmaq da olar. Burada belə bir mətbəxi var. Çox gözəl bir təmiri var. Üç otağa peridif olunmuş bir mənzildir, qapçalıdır. Burada belə bir yataq otağı var. Yataq otağının qarşısında balkonudur. Belə bir balkon hissəsi var. Səntər qovşaq var. Burada isə gördüyünüz kimi deçki yataq otağıdır. Evdə körpə uşaq olduğuna görə içəridə çox rahat danışa bilmədik. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər, sağ olun.